bugünkü vəziyyətimdə özünüzü təsəvvür edin. Hansısa bir məmur saxta yolla saxtalaşdırıb atadan qalan bir mirası özünküləşdirsin. Nə qədər bu düzgündür? Kanalımıza müraciət edən Bərdə rayon Gərənə kənd sakini Elşən Mənsibli bildirir ki, rayon icra hakimiyyəti və kənd bələdiyyəsindən narazıdır. Vətəndaş əlavə edir ki, onun atasından qalan torpaq sahəsini qeyri-qanuni olaraq başqasının adına keçiriblər və bundan istifadə edərək ərazidə bir sıra tikililəri qanunsuz olaraq söküblər. Mənim şikayətim Bərdə rayon icra başçısı İsayev Vidadidəndir və onunla əlbir olan Bərdə rayonun Gərənə kənd bələdiyyəsi Ələsgərov Ələmdardandır. Xatırlatmaq istərdim ki, mənim atama məxsus olan Bərdə rayonunda yerləşən Kəpəz kooperativinin artıq bir neçə ildir ki, saxta yolla icra başçısı və bələdiyyə birləşərək sənədləri saxtalaşdırılıbdır. Dəfələrlə mən torpaq şöbəsinə sənədlərimin yenilənməsi üçün torpaq şöbəsinə getsəm də heç bir nəticə olmayıbdır. Torpaq şöbəsində mənə atama məxsus olan torpağı başqasının adına sənədləşməsini deyiblər. Atama məxsus olan torpağı Bərdə rayonunun icra başçısı İsayev Vidadinin yaxın qohumu olan Eldar adlı şəxsə saxta yolla sənədləşdirilibdir. Mənim atama məxsus olan müəssisədə tikililəri hansı səbəbdən söküldüyünü bilmək istəyirəm. Atama məxsus olan müəssisədə çörək sexi, anbar, 15-in 15-ə mağazin 225 kvadratdan ibarət olan 4 metr uzunluğunda darvazası, əl qapısı və 65 metr uzunluğunda 50 metr enində betondan ibarət olan zaboru, gözətçi sexi darmadağın edilmişdi. Atama məxsus olan müəssisədə olan işıq transformatoru və 150 metrdən çox 150-lik durba, qaz durbası aparılmışdır. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, bu məsələnin araşdırılmasını və mülkiyyətin ona geri verilməsini xahiş edir. Ölkə başçısı cənab prezident İlham Əliyevdən və vitse-prezident Mehriban xanımdan. Xahiş edirəm, mənim torpağımın geri qaytarılmasında, mülkiyyətimin geri qaytarılmasında mənə köməklik edəsiniz.